Rasim Karanın yetirmələri növbəti mərhələyə vəsiqə qazanmaq üçün bu oyunda qol və ya qollar vurmalı idilər. Hər halda ilk oyunda qeyd alınmış 2-2-lik hesab belə deməyə əsas verirdi. Maça gəlincə, ilk real qol vəziyyəti 15-ci dəqiqəyə təsadüf etdi ki, meydan sahibləri də bundan yararlana bilmədilər. Qapçı ilə təhbidə qalmış Roman Guello Yusuf Azli imkan əldən verdi. Qarabağın buna cavabı 18-ci dəqiqədə gəldi. Murad Ağakişevin vurduğu top qapının yanından keçdi. 32-ci dəqiqədə Vaqif Cavadov Interin qapçısı Svilen Simeonovla üzbəyüz qalsa da əlverişli qol fürsətini qaçırdı. Buna baxmayaraq Rasim Karanın yetirmələri fasiləyə üstün durumda yollana bilərdilər. 43-cü dəqiqədə Murad Ağakişev qapçı Simeonovla dueldən məğlub ayrıldı. Qarabağ 2-ci hissədə də bəxtini rəqib qapıda axtarmağa çalışsa da təhlükəli vəziyyətlər məhz qonaqların qapısı qarşısında bir-birinə əvəzləyirdi. Belə hücumlardan biri zamanı Elvin Məmmədovun fərqlənməsinə qapı dirəyi mani oldu. Valentin Xodukun yetirmələri maçın başa çatmasına 8 dəqiqə qalmış axır ki öz dəhlərinə çatdılar. Roman Guello komandasının qələbə qolunu vurdu 1-0. Hakimin final fiti Interin 1-0 hesabda qələbəsi ilə yanaşı Bakılıların yarı final mərhələsinə çıxmasını da rəsmiləşdirdi.